50.000 pul ödəmişik. Axırıncı gedişdə 1000 manat vermişik. 50.000 tamamlanıbdır. Ev alarkən aldadıldıqlarını deyən bir qrup şikayətçi bugün, avqustun 21-də Baş Prokurorun yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinin qarşısında aksiya keçirməyə cəhd edib. Şikayətçilər deyir ki, 2014-16-cı illərdə Əziz bəy KM şirkətindən ev alıblar, amma sonradan bəlli olub ki, bir mənzil 5 nəfərə satılıb. Sənədlər əlimizdədir, möhürü vurub, ştampı vurub, ofisində verib. Yaxşı, bu əgər qanunsuzdursa, bu 3 dönəm aldadılıbsa, bu ofis niyə işləyir? Niye bir tane oraya mühür vurulmayıb o ofise bu vaxta kadar? Niye mühür vurulmayıb? Bizden sonra səs-küy kaldırılandan sonra o ofise mühür vuruldu. İndi orada heç bir satışda apara bilmirlər. Özüm müəlliməyəm, 32 yıldır işləyirəm. Bu kadar halal pul kazanmış insanların başına boyunları açırlar. Heç yana da səsimiz eşidən yoxdur. Heç yana da hara gelirsən mənasızdır, xeyri yoxdur. Hamısı ötür-ötür zamanıdır, süründürməsi ilə məşğul olurlar. Bunun axırı nə olacaq, hələ özümüz də bilmirik. Əziz bəy KM şirkətinin vətəndaşları aldatdığı artıq məhkəmədə də sübuta yetirilib. Şirkətin 3 rəhbər şəxsi hazırda həbsdədir. Dərəduzluq və vəzifə saxtakarlığına görə 8-12 il həbs cəzası alıb. Amma bununla belə zərər çəkənlər illərdir nə pullarını geri ala, nə də mənzillərinə köçə bilirlər. Baş prokurorun yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsindən şikayətçiləri bu dəfə də qəbul ediblər və dediklərinə görə onlara bu dəfə də bildirilib ki, kömək eləyə bilməyəcəklər. Deyir ki, dövlətin elə bir öhdəsi yoxdur sizin qarşınızda, aldanmayaydınız, zəhmət çəkəydiniz, binaları alanda fikir verəydiniz ki, çıxarışı olan binadan alaydınız. Yəni bizi günahkar çıxardılar. Halbuki həmin şirkətlər bilirsiniz ki, Ədliyyə Nazirliyində qeydiyyatdan keçir. Qeydiyyatdan keçəndən sonra da onun o şirkətin qeydiyyatında onun həmin şirkətin direktoru falan vəzifəli şəxslər orada qeyd olunur. Ondan sonra onlara bir möhür də verirlər. Amma baxmayaraq bütün bunlara deyirlər ki, nə olsun ki, aldanmayaydınız, getməyəydiniz. Bəs zərər çəkənlərə dəyən ziyanı kim, necə ödəməlidir? Bu suala cavabında Baş Prokurorun mətbuat xidmətinin rəhbəri Günay Səlimzadə Turan agentliyinə deyib ki, vətəndaşlara dəymiş ziyanın kim tərəfindən ödənməli olduğu məsələsi ilə bağlı dəqiq heç nə deyə bilməz. Bildirib ki, zərərin ödənməsi tutulan şəxslərin maddi vəziyyətindən, ödəmə qabiliyyətindən də asılıdır və istintaq orqanı əlindən gələni eləyir ki, ödəmələr vətəndaşların xeyrinə edilsin. Amma heç kim bir mənalı deyə bilməz ki, bu pulların hamısı qaytarılacaq ya qaytarılmayacaq. Azərbaycanda tikinti şirkətlərinin vətəndaşları aldatması nadir hadisə deyil. Bundan əvvəl də dəfələrlə şirkət rəhbərləri fırıldaqçılıqda ittiham olunaraq həbs edilib. Müstəqil ekspertlər problemin kökündən həlli üçün tikinti biznesini tənzimləyən qanunlara dəyişiklik edilməsini, bu sahədə şəffaflığın artırılmasını vacib sayırlar.